Salam dəyərli izləyicilərim, kanalıma hoş geldiniz. Xəbər verdiyimiz kimi müğənnə aktrisa Firəngiz Rəhimbəyova vəfat edib. Axşam Nüqtaz xəbər verir ki, bəxt üzüyünün sevdası kimi tanınan sənətçi sosial şəbəkədə aktiv istifadəçilərdən olub. O tez-tez Facebook hesabında ailəsi ilə şəkillərini yayımlayıb. Los Angeles'də yaşayan Firəngiz Rəhimbəyova qızı Raisa ilə də görüntülərini paylaşıb. O mayda analar gününü birlikdə qeyd etdiklərini vurğulayaraq şəkillər yayımlayıb. O paylaşımına iki ana analar günü möhtəşəm gün sözlərini yazıb. Qeyd edək ki, Bəxt Üzüyü filmində Seda obrazı ilə tanınan Firəngiz Rəhimbəyova ilk həyat yoldaşından boşandıqdan sonra 1993-cü ildən qızı Raisa ilə birlikdə Abşon Los Angeles şəhərinə köçüb. Sənətçi 1999-cu ildə orada Amerikalı arxitektor Raymond Antoni ilə ailə həyatı qurub. Firəngiz Rəhimbəyova qəfil ürək tutmasından dünyasını dəyişib. Allah rəhmət eləsin.